modal verbs. Değil mi? Modal fiiller esas fiillerin işlenir. Üzerinden sonra isim gelmez. Üzerinden sonra mesela şu evet gelmez. Ve de to fiil gelmez. To'nun işte neler de var. Onları da indi ayak edip yeni seçecek. Yani birinci kalıp modal fiillerden neyi bildik? Can, must, have to, should, ought to, may. Demek modal fiillerimiz bunlardır ve tabii ki birbirlerine sınırlı olanlar da var. Onlar da indik edileceğim hamısını. Gelin birinci başlayalım can'e. Can modal fiildir. Özünden sonra esas fiil gelir. Ve hiç vakit belli değil. Özünden sonra isim işlenmez demiştik. Evvelsek işlenmez. Ve sualın imkanı özüyle düzelir. Mesela şimdi bak yazırıp ki müddeda can. Sonra ise esas fiil gelir. İnkarında. Can, not. Esas fiil geldiğinde fiilin birinci forması olmalı burada da. Can müddedadan öne geçerken bunun sualını düzeltmiş olursunuz. Can'in geçmiş zamanında var, could. Her ikisini bir izah edeceğim. Demek bundan sonra da yine esas fiil gelecekti. Bunda sual inkarı yine bunun için düzelir. Can'i bacarmak, bilmek manası var. Hemçinin can'i icazə alarken veya icazə verirken istifade edelim. Mesela şimdi bana diyelim ki I can swim well. Mən üzməyi yaxşı bacarım. Baxın, bunu bir də istifadə edirik to be able to ilə. Yəni, paralel izah edeyim ki, baxın, to be able to da kənə bərabərdir. Nə deməkdir? Bacarmaq, bilmək, able oradan və bacarıq mənası var da, yəni ki, sifət kimi. Demək, I am able to swim well deyəcəksiniz. To be able to, kendinden farklı olarak to ile işlenecekti. Şimdi gelin birine bunun zamanlarına bakar. Kendi de içindeki zamanı var, bir de geçmiş zamanı var, could. Ama bunun am, is, are, indiki zamanı, able to, was, were, able to, yani geçmiş zamanıdır. Gelecek zamanı will be'siz olmaz. Able to, geçmişe ne zaman gelecek zamanı would be able to, okay. İndiki bitmiş zamanı have, has been able to, geçmiş bitmiş zamanı had been able to, gelecek bitmiş zamanı will have been able to. Sonra ise esas fiil gelecek her ikisi, her hansından sonra. Yani fiilin birinci forması. To be able to'nun gördüğünüz gibi kendinden bir farkı odur ki istenilen zamanda işlenebilir. Kendinize bir genel indiki zamanı var, bir geçmiş zamanı var. Burada bu mesela için desem ki I could swim when I was child. When I was a child. Yüzmeyi bacarırdım uşakken. Burada I was able to swim. Aynı şeydi. Sadece bunun geleceği zamanını buranda artık bak mesela şimdi diyelim ki I will be able to in to months. 2 aya yüzmeyi bacaracağım. Yani buradaki in 2 months 2 ay ərzində müddətini gelecek zaman gösterdiğine göre can burada yazmayacak. Çünkü can artık bacaram demek. Düzdür. Veya burada diyelim ki Jane said that I would be able to swim. Mesela su. Tezlikle yüzmeyi bacaracaktım dedi. Birinci fiilimizi nezere alsa.
olsak burada bir işte de bir medyamıza göre kimse ne zaman geleceği zamanı bir boyutuyla işlemek. Sonra o mesaj için diyorum ki üzmeyi öğrenmeye başladığımdan beri hele de bacarmıram üzmeyi. Yani ki böyle I haven't been able to swim since gördük mü? Artık hiçbir zamana değil, bak bura bakacağım, düzdü mü? Since I began learning it. Yani yüzmeye başlamaya, yüzmeye öğrenmeye başladığımdan beri hele de yüze bilmemişim, bilmirem kimi anlam verecek bunlar. Geçmiş bitmiş ise, bak mesela şu, öten yıl bu vaxta kimi yüzmeyi bacarmıştım deyirəmsə, istifade olunabilir. Bak mesela şu, buranı biraz silək. Deyirəm ki, I had been able to swim by this time. Artık zamanı birlikte bilecek ki by sözünü varsa by this time last year deyirimse o zaman orada geçmiş bitmişten başka zaman işlenmez. Eğer deyirimse mesela şu by this time next year burada bak mesela şu next year dayansa gelen il bu vaxta kimi burasını ne koyacağım? I will have been able to swim yazacağım. Düzdür. I will have been able to swim by this time next year. Gelen yıl bu vaxta kim üzmeyi bacarmış olacağım demiş. Yani ki can hakkında bu kadar. Bir de ki dedik ki bayağı bildirdik. Can bacarmak bilmekten savayı bir de icazə almaq anlamı var. O zaman deyirik. Mesela çünkü bakıyorum ki can I use your phone please? I have left mine at home. Mən özümkünü evde koymuşam. Senin telefondan istifadə edə bilərəm, zəhmət olmasa. Orada bak, səni istifadə edirik main yerinə. Main nədir? İcazə alır, düzdür. Onu istifadə edə bilərik belə. Məsəl üçün, ona görə mən testdə main olanda kəni qoymadım ki, buradan kəni də götürər. Ki, var, var, var. İkisi də mümkün var. Məsəl üçün, bu nəyə bərabərdir? May I use your phone? Bu evi ki belediye nezaketlice bir şey xayiş etmek için istifade olunur. Kudur istifade olunur ve hatta geçmiş zaman olmalarına bakmayarak bir şeyleri nezaketli şekilde xayiş etmek istiyorsa o zaman could you possibly help me deyirik mesela için siz mənə kömək edə bilərdiniz mi zəhmət olmasa daha nezaketli seslensin diye kendi geçmiş zamanı kudu indiki zamanda istifade edirik xayiş etmek için. Sonra yes you can ya da you may, no, you can't, no, you may not. Demek, may not'un kısaldığınız şey yoktur diye böyle yazdırıyor. May not, may not diye bir şey yoktur. Veyahut da bak, cevap verirken I'm afraid you can't. Yani ki üzgünüm ki yok anlamı, təəssüf ki yok anlamını veren ifadeler, kelimeler istifade etmek yerine düşer. İndi gəlin birine bakaq, demek, may, master. Must nedir? Must mecburiyet, vaciplik bildiren modal fiilimizdir. Sadece indiki zamanı var. Özündən sonra bir başa fiil gələr, heç vaxt uyan işlənməz. Özü inkarını sualı düzəldər. Sadece indiki zamanı var dedik. Bəs bunun keçmiş zamanını, istənilən zamanını düzəltmək üçün hansı, demək, hansı modal fiil buna əvəz edilir? Have to təbii ki. Have to ve must heç vaxt şəxsə və kəmiyyətə görə uzlaşmır, zamana görə uzlaşmır. Sadece must'dır, yəni I ilə də must'dır, she ilə də must'dır, they ilə də must'dır, hamısı must'dır. Amma have and has dəyişir. Have olur, məsəl üçün, üçün şəxsin, has olur, üçün şəxsin təkində, məsəl üçün, bax, she, he, bir də it-də, have olur digər şəxslərdən, məsəl üçün, I, we, you, bir də Z-də nə olacaq? Həv olacaq. Hə, bu bunun indiki zamanıdır. Bəs yaxşı, keçmiş zaman nədir? Had to. Gələcək zamanı? Will have to. Sonra, indiki, keçmişə nəzərə gələcək zamanı? Would have to.
Bindiki bitmiş zamanı have, has, kümeci değillerimiz. Had, had to'nun üçüncü forması, yani geçmiş zaman forması böyle diye üçüncü farklı to forması. Had to, geçmiş bitmiş zamanımız olur. Had, had to, buradaki birinci had, geçmiş bitmişin kümeci fiili, ikinci had, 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 has'in yani ki üçüncü forması, to ise onun yanında işlenen, yani ki esas modal fiil olduğunu gösteren master formamız, master hissedeceğimiz. Gelecek bitmişi nece diyelim? Will have, will have, will bitmiş zamanı, yani geleceğini gösterir, have onun bitmiş olduğunu. Yine de had to'dan istifade edilecek, yani bunun geçmiş zamanıdır. Bəs yaxşı, bunların dedik must'ın özü inkar sual düzəldir. Bəs bu nədir? Bunun inkarını sualını deyirsiniz do ilə does ilə hansı zamandadırsa o zaman köməkçi deyilə istifadə edəcəksiniz. Bunun inkarı olur deyil, bunun inkarı olur, inkarı sualı olur would ilə, will ilə, bununki would ilə, bununki elə have, has-in özündən. Çünki bitmiş zamanda axı idi ki, bitmiş zamanın bu köməkçi fiil deyil, bu əsas fiildirsə, bu nədir köməkçi fiil, nəyə kömək edir? İnkarı sualını düzəltməyə. Bu isə had ilə düzəlir yenə də, bu isə will ilə düzəlir. Yadınızda saxlayaq ki, gələcək bitmiş zamanın köməkçi fiili will-dir. İndiki bitmiş zamanın köməkçi fiili have-dir. Keçmiş bitmiş zamanın köməkçi fiili had-dir. Gələcək bitmişin ki isə will-dir. Yəni, sualı ikarı onunla düzəlirsiniz. Yaxşı, bəs məna fərqi nədir bunların? Must-ın məna fərqi have-to-dan, belə deyək, təsdiqdə daha yumuşaqdır. Nəinki have to? Have to qaydalar üzrə qarşımıza qoyulmuş məcburiyyətdir. Məsəl üçün, vaxt deyirsiniz ki, my father has to wear a uniform as he is a policeman. Has to wear a uniform at work diyerek, mesela şu, işte üniforma giyinmelidir, polis olduğuna göre, bu öz hoşundan giyinir bunu, öz hoşundan giyinir üniformanı, çünkü bunun karşısına talep koyulur, mecburiyet koyulur ve bu kanun üzere belədir. Kanunlar, kaydalar üzere olarken have to, has to daha sertdir, must ise özümüzün karşımıza koyduğumuz mecburiyettir. İnkarını təbii ki dəyişəcək, sürətlət ayrı cür olacaq artıq. Məsəl üçün, bax, belə bir şey deyək. I must get up early as I have to prepare for exams. Məsəl üçün, bax, ikinə yəni modal fəil işlətdik eyni cümlədə. Bu, mən tez durmalıyım, özümü qarşı qoyduğum tələbin elin deyiləm, must-la. Amma burada imtihanlara hazırlaşmalıyam, imtihanı hazırlaşmasam kəsilərəm o aynı anlamda. Onda bizim həftudan istifadə etməyimiz daha doğrudur. Yəni, demək, inkarının sualında isə artıq vəziyyət dəyişir. Must olur qadağa, yəni qayda üzrə, qanun üzrə bizim qarşımıza qoyulan qadağa, don't have to olur, ehtiyac yoxdur, gərək yoxdur anlamı verəcək. Bir də mən bu yaxa əvəz edən şey deyil, yadımın çıxıb yazmamışam. Okey, demək, bax, məsəl üçün yazaq burada. You mustn't cross the road here. As it is forbidden. Sən yolu burada keçə bilməzsən. Çünki qadağandır. Qadağandırsa qarşınıza qadağanı, qaydanı nə ilə buyur? Masıqla. Amma desəm ki, you don't have to cross the road here. Nə deyirəm? Ehtiyac yoxdur, istəyirsən keç. O anlamda. Mən üçün bax deyirəm ki, have to-nu bir dənə inkarın deyək. Sonra deyirəm ki, you don't have to clean the house because
I did it yesterday. Dünən mən evi təmizləmişəm. Sənin onu etməyinə gərək yoxdur. İstəyirsən get elə. Mən sənə qadağa qoymuram. Amma sadəcə burada don't have to ilə nə deyirəm? Məcbur deyilsən. Gərək deyil, məcbur deyilsən bunu eləməyə. İstəyirsən, amma mustn't da demirəm ha. You mustn't. Orada mustn't desə yanlış olar. Çünki deyirəm, sən evi təmizləməməlisən. Mən onu dünən eləmişəm. Elə demirik. Sadəcə yumşaq şəkildə ehtiyac yoxdur. Çünki mən bunu eləmişəm. İstəyirsən get təzən elə. Öz işin. Çünki bax, mastırı keçmiş zamanı yoxdur. Və ümumiyyətlə, zamanı yoxdur. Bir dinlə indiki zamanı var deyə, uzlaşma olan yerdə sən məcbur olaraq okunlardan istifadə edirsən. Orada artıq məna fərqinə baxmırsan. Əgər mən deyirəm sənə, məsəl üçün, as my luggage was heavy, I had to call a porter. Buradakı was mənə burada imkan vermir ki, mən must yazdım. Ona görə də onu nəyinə istifadə edirəm? Keçmiş sadə ilə, keçmişinlə, yəni ki, həftənin keçmişinlə. Məsəl üçün, bax, deyirəm ki, kursa gələndən bəri çox şey öyrənməli olmuşuq, çox söz öyrənməli olmuşuq deyik, tutalım ki. Burada əgər since we came to this course deyirəmsə. Since varsa, burası kimdirsə, keçmiş zamandırsa, burası bitmiş olur dərhal, düzdür. Deyirəm ki, bax, məsəl üçün, we have had to learn a lot of words, məsəl üçün. Since we came to this course. Yəni, since varsa da artıq burası mən eləcə had to qoymaram, have to qoymaram, must heç qoymaram. Demək, nə olacaqdır burada? Bitmiş zamanı götürərik. Və yaxud da bax, deyirəm ki, ötən bu vaxta kimi mən, məsəl üçün, çox sözü öyrənməli olmuşdum deyiksə, oradakı had olacaq, ay sağ ol, had to götürəcəyik. Gələn bu vaxta kimi, sabah bu vaxta kimi çox iş etməli olacaq deyirəm. Sən nəyi götürürəm? Will have had to-nu götürəcəm. Should-la ought-nun mənası məna fərqi təbii ki, ingilis dilində var, amma TDK, yəni deyim, bunu nəzərə almır. Hər ikisi gərəkdir, məsləhətdir deməkdir. Bu mənada borc mənası da var. Ona görə də bunun hər ikisini, yəni eyni götürə bilirik din testləri eləyəndə. Hər ikisindən sonra əsas deyil gəlir. Bunun hər ikisini linkarı sonra özünü düzəldirsiniz. Sadəcə ought-u, to ilə işlədirsiniz. Şuradan fərqi budur. Məsəl üçün, deyirəm ki, you should give up smoking as it is a bad habit. Yaxşı olar ki, gərəkdir, məsləhətdir ki, sən sigareti atasan, çünki o pis vərdişdir. Və yaxud da bunu oğutduyla əvəz eləsək, yenə də eyni məhsəl, eyni mənanı demiş olaraq. Məsəl üçün, bax, deyirsəm ki, you shouldn't be, ya da oughtn't to be impolite to your parents. Yaxşı olar ki, məsləhətdir ki, sən valideynlərinə qarşı nəzakətsiz olmayasan, deyir. Və yaxud da bax, məsəl üçün, sualında şu məsləhət istəyirəm, tutalım ki, deyirəm ki, səncə bu kitabı alın, yəni, should I buy this book? Is it readable, for example? Yaxud da, ought I, bura diqqət, to buy-ın qabağında qalacaq, yəni məsələ nəyə aiddir, feilə aiddir. Ought I to buy this book? Sualında, nəyə sual verilmişsinizsə, onun qayıdıb cavab alırsınız. Yes, you should. No, you shouldn't deyəcəksiniz. Yes, you ought. No, you ought
not. Daha burada to işlenmeyecek çünkü to dedik esas fiile aynı bir şeydi, onun karşısına kalır. Bir de should'un da ought'unun sualını birebir ifadeyle diyebilirim. Do you think, sence, do you think I should watch this film? I should ya da I ought to watch this film. Is it interesting? Sence ben bu filme bakayım, maraklıdır diyorsunuz. Yes, you do. Yes, I do. Sorry. No, I don't diyeceğiz. Çünkü burada sualı kime vermişim? Mene verip, mene diyorum ki, beni düşünürüm, git bak. Yok, düşünmürüm, yaxşı deyip, gitme ve bak. Bir de mənim məqsədim bir şey deyim. Bu mənada da o siz dediniz ya məsləhət alın. O şərlə də işlənir. Bəs onların nə mənasını fərqləyir? Necə? Məsələn Onlar bunu bilərəm bir kimi tərcümə olur sualda. İcazə və ehtimal bildirərkən o cümlələrdə istifadə olunur. Maydan sonra da əsas fiil gəlir. Keçmiş zamanı var. Might. Ondan sonra da əsas fiil gəlir. Sualın inkarını özünün düzəlir. Birindəki zamanda bir keçmiş zamanı. May-i istifadə edirsiniz icazə alarkən və ya verərkən. Məsə üçün bax deyirəm ki, may I go out? Onlar çölə çıxım, gedim. Mənə icazə verə bilər yes you may-nə. Yes you may. Mənə qadağanı qoya bilər, yes, no, you may not, may dedik və yaxud yoxdur, yaxud da qadağanı qoya bilər mustn-la, no, you mustn't. Yəni, mən sənə icazə vermirəm, sən getməməlisən deyə bilər. Məsəl üçün, bax, may istifadə edə bilərsiniz, ehtimal olan bir şeydir. Məsəl üçün, bax, deyirəm ki, be quick, your father may come at any time. Cəld ol, atan istənilən zamanda, yəni ki, istənilən an gələ bilər, ehtimal edirsən. Və yaxud deyirəm ki, bax, məsəl üçün, take your warm clothes with you. It may be cold. It may rain. Take your umbrella. Yəni ki, ehtimal var ki, bu olar. Ona görə də soyuq ola bilər, qalın paltarlarını götür. Yağış yağa bilər, çətirini götür deyə bilərik. Might isə, məsəl üçün, bax, deyirsiniz ki, Jane says that she may join us əgər siz sayın yerində keçmiş zamanı görürsünüzsə cəhizsəz that she might join us deyəcək. Might'ın bir də mənası var güc kimi isimdir. Sayılmayan isimdir. Yəni, bizə deyilə bilər, choose the correct sentences with modal verbs. Might-ı görən kimi axı göz nəzər və açıq sırazı modal fiil gördüm deyib, o tür variantı götürməyə. Məsəl üçün, bax, belə bir cümlə ola bilər. Tabi, deyirəm ki, Jack surprised everyone with his might. Ya da Jack might come to the party yesterday, for example. Jack dünən partiyə gələ bildi. O mənada gələ bildi. İndi baxaq. Bax, might-dan sonra fiil olarsa modal fiilidir. Might özü isimlə və yaxud da belə deyək, yerək haldan sonra, yerək əvəzindən sonra proposition.
isimdir yani orada. Burada bu modal fiildirse burada bu nedir? Güç, kuvvet manası var. Strength yani bak. Strength. Sonra power, vigor. Ve bir esas fiil kimi götürür? Esas fiil miydi? Bir de modal fiil kimi götürür? Modal fiil kimi neydi? Need üstüne gel, demek ne noun ne pronoun olmaz eğer bu modal fiildirse. Mesela çünkü esasda olur. Ama noun, pronoun yani isim ve özellik modal fiildirse olmayacak. Modal fiildir sözünün sonra gelen fiil to ile işlenmeyecekti modal fiilde ama to ile işlenmelidir esas değildi. Need esas değildirse istenilen zamanı olur. Yani istenilen zamanda işlenir. İstenilen zamanda işlenir. Şahs ve kemiyete zamana göre uzlaşar. Okey. Şahsı ve zamana kemiyete göre uzlaşar. İnkar ve sualı hangisi zamandadırsa zamandadırsa o zamanın kömekçi fiiliyle düzelir. O zamanın kömekçi fiiliyle düzelir. Bu esas fiile ait demek izahımız. Modal fiil ne şahsa göre uzlaşmır, ne zamana göre uzlaşmır, ne de ki kemiyete göre uzlaşmır. İnkar sualı yani özüyle düzeltir. Can kimi, may kimi, must kimi. Bakın hərəsinə ait sualları cümlələr yazar. Mesela şimdi bana deyirəm ki, Jane needs some time to think. Jane'in biraz zamanı var, zamana ihtiyacı var. Yani düşünmek için biraz zamana ihtiyacı var değilse, o zaman Jane üçüncü şahıs olduğu için need onun uzlaşır. Demek ki bu nedir? Esas değildir. Ben eğer belə desem, Jane need take some time to think. Burada görürsünüz esas fiil geldi. Demek ki o nedir? Modal fiildir. Burada görürsünüzse eğer uzlaşma yoktur, demek ki o modal fiildir. Desem ki, baxın, məsəl üçün, inkarı düzəldək. Deyirəm ki, Jane doesn't need any time or anybody's advice. Baxın, istənilən şeydə yazaq ki, görək, əvəzlik olsa və yaxud isim olsa, özündən sonra inkarı sualı zamanın köməkçi feilləri ilə düzəlsin. Demək ki, bu modal feil deyil, əsas feildir. Jane doesn't need anybody's help or advice. Deyirsiniz. Advice. Veyahut da bak deyirəm ki, does Jane need to go now, to leave now? Jane indi getməlidir. Yes, she does. No, she doesn't. Deyirsiniz. Bu da onun olur kısa cevapları. Ben yeni sual vermişim ki ondan da kısa cevap aldı. Bu böyle. Şimdi gelin bunun inkarına bakalım. Diyelim ki Jane needn't water the flowers. I have already done it. Jane'in gülleri sulamağa ihtiyacı yoktur. Yani ki ihtiyacı yoktur sulasın. Ben artık bunu eləmişəm. Veyahut da need
Jane, get up early. Every day? Yes, she needs. Ne, şu an benim şikayetim olacak, bakalım. No, she